Əziz Azərbaycan xalqı və Yeni İctimai Şurasının Respublikası sədri Ramil müəllim. E, mən Göյçə Yeni İctimai Şurasının sədri Cavid Piriyev. Bu gün dərin biz qazilərimizlə görüşündə Bakı şəhərindən bizim yəni qonağımız olan Göյçə şəhərinə gələn qazimiz Elnur qardaşımız. Qeyd etdim ki, böyük döyüş yol keçibdir, e, yəni ayağından böyük trav alıbdır, yaralıbdır. E, Bu gün bizim görüşümüzdə Elnur qardaşımızın bir müraciəti var. Yəni o Suraxanı rayonunda yaşayır. Yə, onun müraciəti əsas Suraxanı rayonu icra hakiminə ünvanlanır. Və buyursun, o öz müraciətini desin. Biz də Yeni İşması şurası olaraq həm Suraxanı rayonunun təşkilatının sədrinə biz xahiş edirik ki, biz Elnöqəşəm o problemin həllinə ona dəstək olaq. Buyur Elnöqəşəm, sizin Suraxanı rayonunda nədir müraciətiniz icra nümayəndələrinə? Müraciət edirəm ki, hər dəfə dəfələrlə 3-4 dəfə getmişəm müraciət etmişəm. Yenə indi güya qanun çıxıb ki, Bakıda 7 il müddətində, yəni qeydət olmalıdı. Yəni ondan qabaqda, yəni müharibədə mən özüm ağır yaralanmışam. Xəstəxanalarda olmuşam, yəni kimki yüngül -yün yaralıb getdi Bakıda ev qeydətən durdu. Mən dura bilmədim. Mən də neçə ildir Bakıda yaşayıram, ata-anam. Yə yəni, mən araşdırırsınızlar, əgər mən düz özüm Göyçaylıyam, Göyçay xalq tikəndənəm. O yaşayamamışam da burada. Bakıda yaşayamacam. İndi mən qeydətə düşməmişəm deyən, mən, mən Bakıda yaşayıram, amma mən indi rayonu qalmıram. Neçə il gəlirəm ev müraciətinə deyir ki, yoxdur, de, sən gözünə məsən ki, 7 ildən sonra sən qeyda düşməsin. E, bəli, bə, Elni qardaşımız, bizim qazimiz, e, yəni yaşmanın e, xidmətçisi olub yaşma. E, ona görə də mən e, xahiş edirəm ki, bəli, orada e, Suraxan rayon icra hakimi, bəli, Elni qocub qəbul etsin, onun o problemini araşdırsınlar və ona kömək olsunlar. Mən burdan e, Hazır Ruslan qardaşımıza xahiş edirəm, o böyük bir saytın rəhbəridir. Hazır Ruslan qardaş, Hazır Ruslan qardaşımız həmişə bizim Yeni İstimadə şurasına dəstək olub. Bizim bu ıı, paylaşımları öz saytında paylaşıbdır. Ona görə mən Hazır Ruslan qardaşına xahiş edirəm ki, bax bu qardaşımıza da o öz ıı, xidmətini göstərsin, dəstək olsun və öz saytında bunu paylaşsın ki, bu Suraxan rayon icra hakim tərəfindən bu qardaşımızın problemi öz həllini tapsın. Hər kəsə təşəkkür edirəm. Göyçay Yeni İstimadə şurasının sədri Cavid Biryev.